Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ötən gün paytaxtı Nərimanov rayonunda evdən meyidi tapılan 4 nəfərlə bağlı bəzi məlumatlar üzə çıxıb. Mətbuata gedən məlumatlara görə, mənzili 1991-ci il təvəllüdlü Pərvin Səfərli adlı şəxs kirayə tutub. Evdən meyidi tapılan digər 3 nəfər isə dekabrın 31-i, bayram günü Pərvin Səfərlinin evinə qonaq gəlib. Bayramın səhərsi günü isə ev sahibəsi kirayə müqaviləsini bağlamaq üçün evə gedir. O, qapını nə qədər döysə də açan olmayır. Ev sahibəsi evin qapısının içəridən bağlandığını görür və Fövqəladə Hallar Nazirliyinin qaynar xəttinə zəng edir. Giriş qapısının açılmaması səbəbindən xilas edici köməyinə ehtiyacı olduğu barədə məlumat verir. Dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri cəlb olunurlar. Xilas edicilər xüsusi xilas etmə vasitələrindən istifadə edərək 4 mərtəbəli yaşayış binasının 1-ci mərtəbəsində yerləşən mənzilin giriş qapısını açırlar. Mənzildə 4 nəfərin meydi aşkar olunur. Bunlar 1991-ci il təvəllüdlü Pərvin Səfərli, 1990-cı il təvəllüdlü Kənan Nəzərov, 2004-cü il təvəllüdlü Kəmran Allahverdiyev və digər 30-35 yaşlarında olan şəxs olub. Onu qeyd edək ki, meydləri aşkar olunmuş Kəmran Allahverdiyev və Kənan Nəzərov barəsində 5 gün öncədən itkin düşmələri barədə məlumat verilmişdi. Ötən gecə Bakıda 61 yaşlı kişi arvadını yaşadığı mənzildə qətlə yetirib, özü isə arvadını öldürdükdən sonra qapını arxadan bağlayaraq zənglərə və qapı döyən şəxslərə cavab verməyib. Mövcud vəziyyətdən narahat olan qonşular Fövqəladə Hallar Nazirliyinə zəng ediblər. Nazirliyin açıqlamasında deyilir ki, gecə saatlarında Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Xətai rayonu Zığ şoşesində yerləşən mənzillərin birində sakinlərin uzun müddətli telefon zənginə və giriş qapısının döyülməsinə reaksiya verməmələri səbəbindən xilas edici köməyinə ehtiyac yaranması barədə məlumat daxil olur. Nazirliyin xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri əraziyə yollanırlar. Müvafiq vasitələrlə 10 mərtəbəli yaşayış binasının 7-ci mərtəbəsində yerləşən mənzilin giriş qapısı sındırılır və polis əməkdaşları mənzilə daxil olurlar. Polis əməkdaşları mənzildə 1966-cı il təvəllüdlü Rəhimə Həşimovanın meydini aşkar edirlər. Meyid aidiyyəti üzrə təhvil verilir. Mənzildə həmçinin Həşimovanın əri 1961-ci il təvəllüdlü İlham Həşimov da olur. O şübhəli şəxs qismində istintaqa cəlb edilib. Azərbaycanın keçmiş səhiyyə naziri, hal-hazırda Əpin sədri olan Əli İnsanovun müsaidrə olmuş əmlaklarından bəziləri geri qaytarılacaq. Məlumatı Yeni Sabah yayıb. Yeni Sabahın yaydığı məlumata görə, Əli İnsanova hakimiyyət vaz keçə bilməyəcəyi böyük vəd verib. Bu, Əli İnsanovun 2005-ci ilin oktyabrında evindən götürülmüş təxminən 40 kilogram həcmində qızıl külçələr və Xızı rayonunun Qızıl Qazma kəndində 1 hektar ərazidə yerləşən bazar qiyməti 3 milyon manat olan dəbdəbəli villadır. Sayt deyir ki, Əli İnsanov yaxın zamanda məhkəməyə bu əmlaklarını geri qaytarması üçün müraciət edəcək. Yayılmış bu xəbərlərə cavab özünü çox gözlətmədi. Partiyanın Facebook səhifəsində yerləşdirilmiş açıqlamada dərc olmuş məlumatlar qara yaxma adlandırılıb. Məlumatda deyilir ki, Əli İnsanovun Xızı rayonunda Qızıl Qazma deyilən yerdə vaxtilə sahəsi 42 kvadrat metr olan taxta evciyi olub. O vaxtlar belə evciklər hazır vəziyyətdə qurulub satılırdı. Həmin evciyin əlavə torpaq sahəsi isə olmayıb. Əli İnsanovun həbsdə olarkən məhkəmə iclaslarında bir neçə dəfə vəsaitlə çıxış edərək güya axtarış zamanı onun evindən götürülmüş qızıl külçələrin məhkəmə iclasına gətirilib nümayiş etdirilməsini xahiş edib. Əli İnsanovun bu vəsaitlərinə cavab olaraq məhkəmə sədri açıq iclasda bəyan edib ki, istintaq və məhkəmə sənədlərində qızıl külçələr barədə heç bir sənəd və məlumat olmadığına görə bu barədə vəsaitət vermək lazımsızdır. Xatırladaq ki, oxşar vəziyyət bir neçə gün bundan öncə MTN generalı Akif Çovdarovla da baş vermişdi. Belə ki, 5 illik həbsiyyatından sonra Akif Çovdarovun 30 milyonluq əmlakı geri qaytarılmışdı. Azərbaycan Beynəlxalq Ədalət Məhkəməsinə Ermənistanla bağlı ikinci müraciətini ünvanlayıb.
Müraciətdə deyilir ki, Ermənistan tərəfi üç tərəfli bəyanatı kobud şəkildə pozaraq hərbi təxribatlarını davam etdirir və 2022-ci ilin avqust ayından itibarən Azərbaycanda 2021-ci il Ermənistan istehsalı 2700-dən çox mina aşkar edilib. Minaların Ermənistanın üç tərəfli bəyanatla bütün hərbi əməliyyatları dayandırmağa, qüvvələrini Azərbaycandan çıxarmağa və Azərbaycanlı məcburi köçkünlərin işğaldan azad edilmiş ərazilərə qayıtmasına razılığından sonra yerləşdirdiyinə dair sübutlar mövcuddur. Söz gedən minaların yaradan çoxu Azərbaycanlı məcburi köçkünlərin qayıtmalı olduğu mülki ərazilərdə aşkar edilib deyə müraciətdə qeyd edilib. Müraciətdə həmçinin vurğulanıb ki, Ermənistan minaların və digər silahların daşınması məqsədi ilə yalnız humanitar məqsədlər üçün nəzərdə tutulan Laçın yolundan açıq şəkildə istifadə edir. ABŞ-ın Beynəlxalq Analitik Mərkəzi olan Global Firepower dünya ordularının gücü ilə bağlı 2023-cü il hesabatını dərc edib. Hesabatda Azərbaycan da öz mövqeyini alıb. Belə ki, Azərbaycan ordusu 2023-cü ilin yanvarında hərbi gücünə görə Qafqazın birincisi olub. O, 145 ordu arasında 57-ci sırada qərarlaşıb. 2022-ci ildə isə Azərbaycan 63-cü yerdə qərarlaşmışdı. Hesabata əsasən, Gürcüstan 85-ci, Ermənistan isə 94-cü yerdədir. Türkiyə isə 11, İran 17-ci yerdə qərarlaşıblar. Hal-hazırda müharibə edən Ukrayna ordusu isə 15-ci yerdədir. İlk beşliyi isə həmişəki kimi ABŞ, Rusiya, Çin, Hindistan və Böyük Britaniya tutur. Bakıda və ölkənin digər şəhər və rayonlarında yaşayan Naxçıvan Muxtar Respublikası sakinlərinin asan xidmət mərkəzlərində şəxsiyyət vəsiqələrini dəyişməsi artıq mümkün olacaq. Məlumatı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin bölmə rəisi Zeyni Hüseynov deyib. O bildirib ki, Bakı şəhərində və Azərbaycanın digər bölgələrində yaşayan Naxçıvan Muxtar Respublikasında yaşayış yeri üzrə qeydiyyatda olan vətəndaşlar etibarlılıq müddəti bitmiş, itirilmiş, yararsız hala düşmüş şəxsiyyət vəsiqələrini dəyişdirilməsi, həmçinin köhnə nəsil şəxsiyyət vəsiqələrinin yeni nəsil şəxsiyyət vəsiqələri ilə əvəz edilməsi üçün artıq Muxtar Respublikaya getməyə ehtiyacları yoxdur. Onlar istənilən asan xidmət mərkəzinə bununla bağlı müraciət edə bilərlər. Yanvarın 5-də saat 9:53-də Belaqan rayonunun 1-ci Şahsivən kəndi yaxınlığında yerləşən sərhəd zastavasının xidmət ərazisində 2 nəfər naməlum şəxs İran İslam Respublikasından Azərbaycan ərazisinə keçməyə cəhd edib. Məlumatı Dövlət Sərhəd Xidməti yayıb. Xidmətdən bildirilib ki, dövlət sərhədinin etibarlı mühafizəsinin təmin edilməsi, narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə tədbirləri çərçivəsində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Horadi sərhəd dəstəsinin xidməti ərazisində ümumi çəkisi 43 kilogram 100 gram narkotik vasitələrin qaçaqmalçılıq yolu ilə İran İslam Respublikasından Azərbaycan Respublikasına keçirilməsinin qarşısı alınıb. Eyni zamanda həmin gün saat 20:20-də Füzuli rayonunun 1-ci Mahmudlu kəndi yaxınlığında yerləşən sərhəd zastavasının xidməti ərazisində 2 nəfər naməlum şəxs İran İslam Respublikasından Azərbaycan istiqamətində dövlət sərhədini pozması sərhəd Nariyada tərəfindən müşahidə edilib. Dövlət sərhədini pozaraq Azərbaycan Respublikası ərazisinə keçmiş sərhəd pozucusu sərhəd Nariyada tərəfindən verilən dayan komandasına və xəbərdarlıq atəşinə məhəl qoymayaraq qaçmağa cəhd edib. Sərhəd Nariyada təlimata uyğun hərəkət edərək sərhəd pozucusunu yaxalamaq məqsədi ilə silah tətbiq etmiş və sərhəd pozucusunu ayağından yaralayıb. Saxlanılan şəxsin üzərindən bir ədəd xəncər aşkar edilib. Eyni zamanda bir ədəd bağlamada 6 kilogram 400 gram narkotik vasitə marixuana, 1000 ədəd psixotrop tərkibli həblər və bir ədəd bıçaq aşkar edilərək götürülüb. Və sonda yanvarın 7-sinə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq. Axşam sulu qar yağacaq, şimal-qərb küləyi əsəcək. Havanın temperaturu Bakıda və yarımadada gecə 4-6, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 769 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək.
keçəcək, lakin günün ikinci yarısından etibarən bəzi yerlərə sulu qar və qar yağacaq. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcə edək isti, gündüz 9-14 dərəcə isti, dağlarda gecə 5-10, gündüz 0-5 dərəcə şaxt olacaq. Bax belə bugünlük və bu saatlık bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.